Moskvada paytaxt sakini olan qadına qarşı əxlaqsız hərəkətlər etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Özlərini qadına yürü və angel kimi təqdim edən iki kişi onlarla kafedə tanış olub. Spirtli içki qəbul etdikdən sonra birlikdə evə gediblər. Kişilərdən biri qadına evdə dovşan olduğunu deyib və ona baxmağı təklif edib. O da razılaşıb. Mənzildə isə dovşan əvəzinə ona qarşı əxlaqsız hərəkətlər ediblər. Zərər çəkmiş polisə müraciət edib və cinayəti törədənlər saxlanılıb. Bir qrup şəxs tərəfindən əxlaqsız xarakterli hərəkətlər üzrə cinayət işi açılıb. Dünən günorta radələrində Bakıda fitness məşqçisinin vəfat etmə səbəbi məlum olub. Teymur Əmiroğlu Məmməd Rzayevin epilepsiya xəstəliyi olub. Qeyd edək ki, Teymur Əmiroğlu Məmməd Rzayev məşq etdiyi idman zallarından birində dünyasını dəyişib. Məlumata görə 1991-ci il təvəllüdlü idmançı yarışa hazırlaşırdı. Allah rəhmət eləsin.